Salam aleyküm əziz və hörmətli dostlar, xoş gördük. Umarım ki, keyfiniz sazdır, yaxçısınız. Sizə yaxçı günlər arzulayıram. Dostlar, bir əcib məsələdir. Zahirən bu koronanın bir işi budur ki, insanları zəiflədir. Bilirik ki, insanlar zəiflədiyi üçün mərizdirlər. İnsanları ki zəiflədir, daha elə hər verjeni gəlir, onu adam tutur. Mən indi mütəəssifanə bundan belə 2 dənə də vaksini vurdurmuşam, üçüncüsünə icazə vermir korona ki, gedən üçüncüsünü, dördüncüsünü də vurduram. Elə dalbadal tuturam. Fikir edirəm ki, indi yenə də dördüncü seridir ki, korona tutmuşuq biz evdə. Hər halda döhdürədir, getmirik, elə o dözürük, yəni zorla da olsa bir ağrısına falanla dözürük, amma bizim evimizdə elə fırıldır. Bizim evimiz əslində koronanın meydanı olubdur. Bizə aparmağa çalışır, amma biz də çalışırıq ki, qalaq. Görək nə cür olacaq. Canınıza diqqətli olun, hər halda bunu istədim deyəm. İnşallah sizlərə bu mərislik bulaşmasın. Mən hər gün çalışıram bu zamanlar kitab oxuyayım. Dostlar, bu gündən mən bilmirdim ki, öncədən buna titr yazmaq olar. İndi bunu dünən dostların birinin canlı yayınında gördüm ki, titr yazıbdır. Bu gün çalışdım, mən də yazdım. Yazdırarkən də biraz değişdim bundan bu yüzden. Dünənəcən bu kitabı oxuyarkən o dərslərdə deyirdim ki, mən buna belə yazırdım. Sümürgəçi və sümürgələşdirilənlər. İndi biraz değiştirdim, yazdım ki, sümürgəçilik, yəni o təfəkkür, o düşüncə ki, sümürgəçi düşüncəsidir və sümürgələşdirmək. Bir də o proses ki, insanları sümürgələşdirir, yəni müstəmirə edir. Bu ikisini danışmağa, yəni də biraz burada değiştirdim. Bir məsələ də istirdim deyəm dostlar. Baxın, heç kəsi Azərbaycanda ya dünyanın heç yerində, məsələn Kanadada, Amerikada, Avropada əsla hamı salam aleyküm, aleyküm salam. Hamı siyasi olmaz. Bunu unutun. Bir dənə burada xanəndə, məsələn, qıssa damənci isə onlar milyon tərəfdarı olar. İnsanın təbiətidir. İnsan hər halda istər-istəməz biraz seksbazdır, biraz gözəllik sevər, biraz nə deyirlər, rahat olmaq istər, içindəki arzuların ona nisbət verər, ya onu özünə ülgü götürər, ya onu sevər. Amma oğlanlarda bu ittifaq çox az düşər və yenə də xanəndəzad olsa bəlkə biraz qızlar ona şey olar. Mənim kimi keçəl adama da heç kəs tərəfdar çıxmaz əslində. Və ən böyük, mühüm məsələ budur ki, burada da, elə Kanadada da bir veb-saytda kitab oxusa biri, onun da tərəfdarı az olar. Çünki kitaba heç kəsin halı yoxdur. Və hamı da kitab oxumaz. Düzdür, Kanadada, ya Amerikada, ya Avropada kitab oxumaq, hətta Türkiyədə, İranla müqayisədə kitab oxumaq, məsələn, Türkiyədə şayət 500 qat çoxdur. Şayət çox, yəni Türkiyədə kitabların çapı 10.000, 20.000-dən başlayır. Yəni satılır da bu çap olur. Qaydətən kitab oxuyan çoxdur. Çox. Yəni İranda indi mən cənab Əli Muradi Məraği ilə danışırdım. Deyirdi ki, kitab çapı yenib də 50 cildə. Yəni üstündə yazırlar 1000 cild. Amma 1000 cild yazırlar ki, çapxana Vizarət-i İrşaddan kağız alsın. 50 cild falan çap olur, onun da verirlər yazarın özünə, ya bir-iki dənə kitab satan kitab evlərinə, ya kitab satan yerə qutardı getdi. Yəni bu qədər. Ki adamın rezüməsində olsun ki, mən sabiqəsində olsun ki, mən kitab yazaram. Bunun üçün dostlar, kitab oxumaq vaxtən çox ağır bir şeydir və insanların da hövsələsi gəlmir. Amma necə ki, sərmayə qoyuruq, gedirik, bir iş yaradırıq, məsələn, bir dənə dükan açırıq, bir dənə təmirgah açırıq, bir dənə şirkət qururuq, sərmayə qoyuruq ki, bir gün buradan biz mənfəət götürəcəyik. Eynən kitab oxumaq da o cürdür. Biz kitab oxuruq ki, bir gün buradan fayda götürəcəyik. İndi, bəzi dükanları var, əvvəldən bilirik ki, bu işi açsaq şikəst yiyəcəyik. Məsələn,
Fikir edin ki, bizim məhəllədə 50 dənə bəqqal var, mən istəyirəm gedim 51-ci bəqqal açam. Təbii ki, elə zorakı keçinəcəyəm. Yəni bəlkə də elə vərşikəst halında qalacağam, amma bir şey azdan çoxdan orada keçinəcəyəm. Amma bir də var ki, bir işi, məsələn, mən neçə il bundan qabaq demişdim, özümdə gəlsəm, məsələn, Azərbaycana bu işi görürəm. Yəni bu günləri gəlsəm Azərbaycana, dostlar, mən qətlən bu işi görərəm. Nədir? Çətlərə müsafirət eləyəcəyəm. Hər kəs də istəsə, mən hazıram şərik olum hətta. Çətlərə müsafirət eləyəcəksən. Gedəcəksən, çətlilərin evlərini danışacaqsan. Sən 2 otağın var. Bir otağın həftədə 1 gün, 2 gün, 3 gün, 5 gün mənə icarə ver. Hər zaman boş olduğu otağın bir dənə əpp düzəldərsən, bu əppdən mənə buradan əlamət verəcəksən, otağın boşdur, mən buranı kirayəyə verəcəyəm. Müştəri tapanda buranı verəcəyəm, məsələn, gecəsi 100.000 tümənə, 200.000 tümənə, 500.000 tümənə kirayə verəcəyəm. Bu adam gələcəkdir bura, bunun məsələn 50.000-i sənin, 50.000-i mənim. 70.000-i sənin, 30.000-i mənim. Yəni %30 məsələn mən götürüm, %80 da, %70 də məsələn ev sahibi götürsün. Evimdə oturacağam, bu əp ilə 1000 dana, 2000 dana evi kontrol eləyəcəyəm. Bunları verəcəyəm kirayəyə, hərəsindən 30% götürəndə mən görəcəksiniz ki, həftə başı məsələn hər həftə məsələn mənim 500 dana evim getdi kirayəyə. O da gedəcəkdə çətliyə də deyəcəksən ki, bu kəndinizdə yumurtazı, toyuğuzu, ətizi, nə bilim, pənirizi, qatığızı, südüzü, almazı, heyvazı, meyvəzi də, hər nə ki var. Badımcan, xiyar, səbzi, hər nə mənəsi ki vardır, bunları da siz satın, müftə verməyin. Adam gələcək orada oturacaqdır, bunlardan da alacaq, kətli də kefin eləyəcək, sən də kefin, bir dana ticarət yola salacaqsınız. Dedim, əgər dostlar vaqəən belə hazır olsalar, bir dənə tim düzəldəsiniz ki, əpp düzəldə. Bu əpi eyni, məsələn, İranda indi nə mənə deyilir, taksizat çağırırlar, gəlirlər, İsnapdi nədir? O cür bir şey. Biz burada Uber varımızda, Lyft varımızda falan. Eyni ona tay bir şey düzəldəcəksən, çətli bunu, çətliyə də örc edəcəksən, o telefonla oradan şey eləsin, sənlə təmas tutsun, ya desin ki, mənim evim boşdur, sən də bunları kiraya verəcəksən. Yəni, istəyirəm deyəm ki, bir dənə işdir ki, yoxdur, tayı yoxdur, istəyirəm burasını deyəm. Bilirsən ki, vərşikəsdə olmazsan, ya ev alıb satmaq, məsələn, xüsusən mən bunu Kürdistan tərəflərinə, neçə il bundan qabaqdan demişəm, bunu verəcəksən, Kürdlər ki, daşınırlar, oradan evlərini satsınlar bizə, məsələn, biz gedək alaq, məsələn, bunları. Bunlar bir şeydirlər ki, cavab verər, iş. Eyni onun tayı kitab oxumaq da oturdu, dostlar, kitab oxumaq da oturdu. İndi bir ayrı projemdə mənim özümün yenə vardı. Budur ki, məsələn, insanları aparıb meşələri dolandırmaq. Məsələn, elə həman bu evləri kirayə verirsin falan. Bir dana adam tutursan, 10 dana adam istihdam edirsən, 50 dana adam istihdam edirsən. Falan kəndə gələnləri, məsələn, bu günləri bizim turumuz da olacaq orada. Bu tura da bir belə alırıq. Məsələn, 100.000 tüməndə alırıq, siz aparaq tura. O adam ki, tura aparacaqdır, ona 80.000 tümənin məsələn verəcəksən ona, 20.000 tüməndə qalacaqsan, 90.000 verəcəksən, 10.000 tümən qalacaqsan. O aparacaqdır bunları meşəni, dağı, dərəni, bağları dolandıracaqdır, gətirəcəkdir ki, yenə də evinə, tutulduqca getdi. Yəni, bunlar o şeylərdir ki, olabiləcək bir şeydir və bunları eləmək olar. Tamam. İndi keçək kitabımıza. Kitab da o cürdür. İstəyirəm deyəm ki, kitabda oxumaq elədir. Biz sərmayə qoyuruq ki, gələcəkdə bundan nəticə alaq. Məsələn, mən eləyə bilərdim ki, ilmək salan qalam, ilmək salırdım. İlmək salan qalam, tiraşkar idim, tiraşkar qalam. Simkeş saxtıman idim, eləyə bilərdim onlar. Ya, bunlar işlədiyim işləri sayıram. Və çoxlu. Mən hududan 20 dana, 25 dana iş işlə, hətta nətcarlığa belə getmişəm. 3 ayda getmişəm, nətcarlığa ölçəşəm. O zaman vizarət kardı idilər. O vizarət karda bir amuzeşgah var idi. Mən gedirdim orada, Sərdəri yolunda bir amuzeşgah idi. İndi sonralar Sipah-Pasdaran oruna aldı əlinə. Bir dana padiqan elədilər. Bilmirəm, nə mənə padiqan oldu. Oranı padiqana çevirdilər. Traktor saziden biraz oyuzluq deyil. İndi bilmirəm nə mənə padiqanıdır. Hər halda padiqanıdır. Məsələn, orada mən nətcarlıqla öyrəşirdim falan bəhman. Amma mən əgər çalışmasaydım, mənim 4 uşağım var idi dərs oxumağa başlayanda. Yəni, lisan, gedəm danışqaha. Hətta 4 uşağım var idi, mən başladım, şəbanə getdim, dərs oxudum 1 il.
bir il, yəni Dəbiristanın axır ilinəcən mən Rahnumaydan ta Dəbiristanın axır ilinəcən evdə oxumuşam, ciddi imtahan vermişəm. Dəbiristanın axır ili getmişəm Şəbanə dərs oxumuşam, Dəbiristanı Sədidə, Əminin o 4 ayrımcında. Sədidə dərs oxumuşam, sonra konkur vermişəm, sonra getmişəm danışqaha. Yəni mənim 4 uşağım var idi, danışqaha getmişəm. Hamı deyə bilərdi ki, olan nə işdir, gedişləcinə, uşaqlarım ya çox çörək yesin. Amma mən uşaqlarımın gələcəyi üçün ki, onlar da mənə tay kasıb qalmasınlar, ağılsız olmasınlar, işləri aşağı işə getməsinlər, yuxarı işdən yapışsınlar, gəlirləri yaxşı olsun. Mən özümə bu qərarı verdim, gedim dərs oxuyum. Getdim, zəhmət çəkdim, 4 il dərs oxudum, az yedik, çətin yaşadıq, amma sonunda gəlirimiz oldu, dünya bizi tanıdı, Azərbaycanlar bizi tanıdı, Azərbaycan yoluna düşdük, Azərbaycana xidmət elədik, millətimizə xidmət elədik və sonunda da elə o savadın gücünə mən Kanadadayım. Yəni, burası vardı. İndi, əziz dostlar, kitabımızı geçək. Kitabımızın adı Sümürgəçinin portresi və sümürgələşdirənin portresidir. Sümürgəçi istemardır, sümürgələşdirən müstəmirə olandır. Portredə əksidir, təsvir, zehnidə olan təsvirdir. Sümürgəçinin zehnimizdə olan təsviri və sümürgələşdirilənin təsviri. İranda farslar sümürgəçidirlər, türklər, ərəblər, bəluçlar sümürgələşdirilənlərdirlər. Bugündən adın qoydu, burada yazıda, bu titri ki, burada yazmışam. Burada dedim ki, kitab oxumalıyıq, tamam. Sümürgəçilik və sümürgələşdirmək. Sümürgəçilik bir ideyadır, düşüncədir, fəlsəfədir, yoldur, yöntəmdir. Sümürgələşdirmək də o prosədir ki, onunla bizləri farslılara kölə edirlər, məsələn. Bunun 85-ci səhifəsinə yetişmişik. Mən əlbəttə fikrim bunu 85-ə yetişmişik. Ərz edeyim ki, umarım bu günləri eləyə biləm ki, bu fəsli qutaram. Yəni 86-cı səhifənin ortasında yetişsək, bu fəsli qutarıq. Dünənləri dedi ki, gəldi dedi ki, istemarla müstəmirənin bir dana fərqi var. Üzrsən. İstemarla xaricərçiliğin, müstəmiri ilə xaricərçiliğin, işçiliğin bir fərqi var. O da budur ki, xaricər çalışsa, özümü misal indi vurdum, eləyə bilər ki, təbəqəsini dəyişdirə. Eləyə bilər ki, ola orta təbəqə, döktür ola, mühəndis ola, filan ola, çalışmağına qalır. Çalışmazsa nə olar? Çalışmasa təbəqəsini dəyişdirə bilməz. Elə xaricər qalar. Mümkündür ailəsi də xaricər qalar. Bu da var. Uşaqları da xaricər qalır, elə ömür boyu. Yəni, nəsildə elə belə gedə. Çünki normalda uşaqlar dədənin, nənənin, familin yolun gedər. Normalda, yəni bundan çox az uşaq çıxar eşiyə. Çox inqilabi olsa çıxar eşiyə. Yoxsa, normalda budur ki, məsələn, mənim nənəm, dədəm, hər ikisi də siqari idi. Məsələn, mən siqari çıxmadım. Çünki mən inqilabi bir adam idim. Əvvəldən elə biraz usyankar idim. Məsələn, onların savadları az idi ya, yox idi, mən məsələn savadlandım. Məsələn, onlar məsələn İslamçı idilər, mən biraz İslamçılıqdan uzaqlaşdım. Bunlar o cəsarət əsasındadır. Amma məsələn, mən yüzlər mənim familiyim var, dostum var ki, bilirəm, elə famililərinin yolunu tutdular. Bir iddəsi mənə baxdılar. Filan, Bəhman, məsələn, dərs oxudu, bir iddəsi əslində ki, oxumadı. Elə xaricərçilikdə qaldılar. Amma məsələn, bunların da içində bir neçəsi məsələn, getdi şair oldu, aşıq oldu, filan oldu. Elə ki, o mühitdə qaldılar. Amma düşüncə səthində görək nə olubdur, o bir ayrı məsələdir. İndi bu dedi ki, xaricilər eləyə bilərlər, işçilər eləyə bilərlər, təbəqələrini dəyişdirirlər. Bir də sərmayədara da çevrilə bilər. Amma o millət ki, müstəmirədir, o insan ki, müstəmirə olubdur. Baxın, müstəmirə insandan danışıram, topraqdan yox. Çünki torpaq müstəmirə olar, tamam. Amma o torpağın üstündə yaşayan vətəndaşlar müstəmirə olmasılar, torpaq müstəmirə olmaz. Əvvəl gərək bizim beynimiz müstəmir olar. Mütəəssifanə İranda bizim türklərin, ərəblərin, bəluçların,
Türkçəmənlərin, Qəşqaylərin, Roğurların, Ciyləşlərin, Mazənlərin, Talişlərin beyinləri nə olubdu? Müstəmirə olubdu. Farsçılığa müstəmir olub, İrancılığa müstəmir olubdu. Onun üçün də biz çoxumuz deyirik ki, mən İranlıyam. İttifaqən bu günləri bir Qəşqayı bacımızın şeirini də mən elə Instagramda paylaşdım. Özü paylaşmışdı. Çox gözəl şeir oxuyur, çox ədəbli, mərifətli, türkçü bir xanımdır, bəlli türkçü. Hər halda farsı da oxuya bilər, amma türkçü də oxuyur. Məsələn, o şeirinin ikinci bəndində İranı gətirir. Niyə? Çünki bunun beynində bu İrancılıq yerləşibdir, sümürcü. Əslə, əsas fikri sümürcüsülükdür. Əlbəttə, bəzən də deyir, mən bu İrancılığı demirsəm, bu şeiri də oxuyanmərəm. Buna İslamda təqiyyə, şiəlikdə, fars şiəlində buna təqiyyə deyirlər. Deyir, təqiyyə edirəm, mən biraz gizlədirəm özümü ki, bu şeiri də oxuya bilim. Bizim aşıqlarımızın bir çoxu, məsələn, bunu İrana şeiri deməsə, məsələn, bunu oxuyur. Canım Azərbaycan filan bəhman. Ehtiyacı yoxdur, burada gələ deyək ki, canım İran. Amma adam deyir də, yəni, məsələn, bunu da bir deyim, məsələn, İrancılar, məsələn, filan olmasın. Yox, ağa, biraz xəttivi ayıracaqsan. Sən o yerdə ki, ölüm təhlükəsi yoxdur, orada demə. Niyə deyirsən İranı? Ha, bu sümürcəçilik zehniyyətidir. Sümürcəçilik hardan gələr? Əvvəl torpaq işğal olar, adamlar işğal olanda adamlar qətliam olarlar, qətliam olanda adamlar qorxuya düşərlər, qorxuya düşəndə iradə və istəklərin əldən verərlər, çevrilərlər, o cür rəftar elərlər, o cür davranarlar ki, o həmlə eləyən, işğal eləyən edir. Bu mərhələdədir ki, başlanar, sümürcəçilik başlanar. Tamam. İndi, bunu dünən dedi, indi görək nə deyir. 85-ci səhifənin ortasından gedir. Hər kəs sizə bu kitabı download eləsin. Eləyə bilər ki, turuz.com-a geçsin, orada kitabın adını yazsın, ya kitabın yazarının adını yazsın. Albert Memmi. 2 dana M-dir. Albert M, o birisi M 2 dana iləndir. Yazsa, kitab orada gələcəkdir, bir qərə şeyi var, cildi var. Onu gördünüz, oradan download edib və oxuya bilərsiniz. Mənlə də oxusaz, sevinərəm ki, gələsiz, deyəsiz ki, abi, kitabı falan yeri qələt oxudun, oxuyasınız. Mən də burada istəsəz, istərəm ki, gələsiz, kitab oxuyasınız. Amma biz burada bəhs siyasi eləmirik. Yəni, siyasət, əslən bu kitab siyasidir. Amma biz, məsələn, gündəlik məsələlərə geçmirik. Bu kitab üstündə bəhs edirik. Siyasi dediğim budur. Biz siyasi bəhs edirik, amma bu kitabın mövzusu və bu kitab haqda və bugünkü oxuduğumuz dərs haqda bəhs edirik. Onun üçün hər kəs gəlsə, çox da sevinərəm. Mən ələn 2 dana akkantım vardı. İkisindən də hərəsində bir dana şey açıq qoymuşam. Dostlar gəlsələr, oradan bəhs edə bilərlər. 85-ci səhifənin, yəni 85-ci səhifənin ortasından baskıyı və sümürcənin baskıya qarşı mücadiləsini sınıf mücadiləsi ilə qarşılaşdırdıq. Deyir ki, sümürcənin, yəni istemarçının baskıya qarşı mücadiləsini. Üzrsən, sümürcə olur biz, türklər, müstəmirəçilər, müstəmirə olanlar. Deyir, bunların baskı olur fişar, farsda fişar deyirlər. O baskıya qarşı mücadilələrin sınıf xaricərlərin sinfi təbəqəçi mücadilələri ilə mücadilə cədəldən gəlir, dostlar. Mücadilə həm ola bilər ki, əl-əyağınındır, həm də düşüncə iləndir. Əslində cədəldəndir, yəni düşüncədədir. Amma siz o zaman ki, düşüncəz olduğu bir şeyin üstündə əl-ayağa girərsiniz, savaşarsınız, rahbimalıq elərsiniz, filan elərsiniz. Məsələn, Azərbaycan hərəkatı bir mücadilədir. Niyə? Əvvəlcə insanların düşüncələri dəyişir, farslıqdan, İrancılıqdan uzaqlaşmağa çalışırlar, sonra girirlər meydani hərəkətlərə. Bunun üçün kitab oxumaq bizə daha mühümdür. Deyir, bunu qarşılaşdırdıq ki, xaricər ki, təbəqəsini istəyir dəyişdirə və bir müstəmirə, bizlər, türklər, farsların qarşısında müstəmirə hesab oluruq. Biz bunu deyir, qarşılaşdırdıq. Tamam. Qarşılaşdırmaq ya qarşılaşdırmaq, dostlar, yəni müqabilə eləmək. Ərəbcə sözdür müqabilə. Farsların fikri müqabilə sözü yoxdur. Necə ki, müqayisiyə sözləri yoxdur, şeyə də yoxdur. Sümürcəçi xətt edirə sümürcələşdirilən, sümürcəçi
istismarcı farslar sümürgələşdirilən o adam ki sümürgələşib, yəni onun beyni değiştirilibdi. O uluslar içindeki halklar arasındaki ilişki insan aslında bir ulus içindeki burjuva xətti pirə proletarya ilişkini hatırlatır. Deyir ki sümürgə ilə sümürgələşdirilən, sümürgəçi ilə sümürgələşdirilənin rabitəsi, rabitə ilişki, yaxçı. Deyir, uluslar içində, ulus bilirsiniz millətdir, uluslar millətlər. Millətlər içindəki halklar, xalq, Türkiyədə xalq, x sözü olmadığını h-la deyilir, xalqlar arasındakı ilişkiyə bənzir. Pəs sümürgə ilə sümürgəçinin arasında olan ilişki eyni o ilişkidir ki, beynəlmiləl səviyyədə millətlərin arasında olur. Tamam. Burası. Aslında bir ulus içindeki burjuva proletarya ilişkisini hatırladır. Bir əslində bu rabitə istemarla müstəmirə rabitəsi eyni millətlər arası olan rabitədir. Bu deyir əslində bizə nəyi hatırladır? Hatırladır. Yəni xatir eləyir. Xatir nişan farsça deyirlər. Ərəbcə sözdür xatir dostlar. Farsça yad sözü işlənir. Yad. Amma xatir nişan kərd, yad avəri kərd kimi deyilir. Beləsi. Amma bizdə bu elə burada indi feylən yazıbdır xatırlamaq. Amma bizdə ayrı şeylər də var. İndi icazə buyurun bu deyir ki, aslında bir ulusun içində, bir millətin içində bir ayrı rabitə var. Millətin içində. Burjuva və proleter. Bilirsiniz, burjuva latincə sözdür, proleter də latincə sözdür. Burjuva yer sahiblarına deyilir, ya pul sahiblarına deyilir. Fikir edəm, indi feylən burjuva pul sahiblarına deyirlər. Və proletarya xaricələ deyirlər. İşçiyə, işçi gücünə. İndi burjuvanı mən icazə buyurun bir baxaq da. Yəni görək ki, bu burjuvanı indi nə deyir bu Həzrəti Google əleyhissalam? Əgər bunu tapa bilsək. Bourgeois meaning. Arz edeyim ki, deyir ki, our characteristics of the middle class, typically with the reference to its perceived materialistic values of the conventional attitudes. Bourgeoisie. A person mütəvəssit təbəqəsi deyə burada deyir ki, burjuva. Amma məncə bu deyil. Görək ki, türkcə bunun a middle class person, eləcə də həman yazıbdır. A class person, a middle class person, burger, bourgeois həman, a person with social behavior and political views held to be influenced by private property. Bəli, həman o adam ki yer sahibidir, amma middle class deyir, yəni orta kilas, çox sirvətli deyil, yer sahibidir. Bu, bəli, burjuvazi elə odur. Deyir ki, bir millətin içində burjuva ilə xaricəlilərin arasında olan rabitənin xatiridir. Bəs üç tanəsi istemarla müstəmirənin rabitəsi, sümürgəçi ilə sümürgələşdirilənin ilgisi eyni beynəlmiləl səviyyədə millətlərin ilgisinə bənzir və millətlərin içində, ya bir millətin içində burjuva ilə xaricələ bənzir. Pul sahibi ilə, sərmayə sahibi ilə, yer sahibi ilə onu işləyənə bənzir. Tamam. Amma nərdəysə tümüylə kapalı sümürgə qruplaşmalarından da söz etmək gərəkir. Deyir, amma hər nərdəysə, yəni harda gərək ki, tümüylə, kamil şəkildə kapalı sümürgə, kapalı üstü örtülü. Biz qapalı deyirik. Qapaq da oradan gəlir. Məsələn, kapalı sümürgə qruplaşmalarından, sümürgə qruplaşmaları, qruplaşma
təşkilatlaşma kimi görürsünüz. Qrup yəni dəstələr. Bir neçə adam ki, bir-birinə yığışır, bərabər işləmək istəyirlər, çalışmaq istəyirlər. Məsələn, əgər 4 nəfər, indi biz burada 4 nəfər burada kitab oxuruq. Əgər bu 4 nəfər bir qruplaşmadır. Aleyküm selam, Qəşqayı dostum. Deyir ki, qruplaşmadan da söz etmək gərəkir. Gərəkir ki, deyir burada sümürgə qruplaşmasından da danışaq. Görək nə deyəcəkdir. Kolonyalistin tüm çabası bu toplumsal hərəkətsizliyi korumaya yönəlikdir. Deyir ki, sümürgənin, əgər iştibah eləməsəm, kolonyalisti olur ki, yəni o adam ki, sümürgəçidir. Olur mu? Dedik ki, İranda hər kim ki, Farsda nənədən doğur ta ölünə qədər və hər kəs ki, İran dövlətinə işləyir, fərq eləməz, hər nə dildə olur olsun, dində olur olsun və hər kəs ki, Fars şirkətlərinə işləyir, bunlar sümürgəçidirlər, ya kolonyalistdirlər. Deyir, bu kolonyalist tüm çabası, bunun tamam çaba fəaliyyət. Çalış sözü də buradan gələcək fikir edirəm, ya çaba sözü hər halda türkcədir. Tamam fəaliyyət kəlməsinin yerinədir. Fəaliyyət ərəbidir, onun farsçası yoxdur, əgər səhv eləməsəm, fəaliyyətin farsçası yoxdur. Onun türkçəsi çabadır. Çabası bu toplumsal hərəkətsizliyi korumaya yönətilir. Deyir ki, bunun tamamı fəaliyyəti budur ki, toplumsal, ictimai hərəkətsizlik, sakit qalmaq, etiraz eləməmək. Dəqqət buyurun, eyni məsələn İranda, Azərbaycanın türkləri, ərəbləri, bəluçları, türkəmənləri, qəşqayları, doğruları, giləklər hərəkətsiz bir millət olsunlar. Haqq istəməsinlər, çıxmasınlar meydana, bilməsinlər kimdirlər. Deyir ki, bunun əsli çabası nədir? Tüm çabası budur ki, bunlar hərəkətsiz qalsınlar. Bunu qorur. Yəni, tamami o sistemi qorur ki, bunlar qoxsunlar, eşiyə çıxmasınlar, bəhs eləməsinlər, danışmasınlar, siyasi olmasınlar. Adam çox iftixarla deyir ki, mən siyasi deyiləm. Ola, elə bu cümlə ki, deyirsən, mən siyasi deyiləm, bu özü siyasidir. Yəni, sən siyasi mozevi müşəxəs elədin ki, ağa, mən istəmirəm siyasi olan. Bu cümlə özü siyasidir. Kimin qabağında deyirsən, o adamlar ki, siyasidirlər. Yəni, səhv ayırdın da, bu özü bir siyasidir. İnsan çünki siyasi bir canavardır, varlıqdır, dirilikdir. İnsan deyə bilməz, mən siyasi bir rəftarım yoxdur. Məsələn, biz istəyirik ki, uşağımızın başına əlimizi çəkək. Niyə bunu çəkirik, fikirləşirik? Bu bir siyasətdir. Əlimizə deyə bilirik, çəkməyək, küstürək məsələn. Bu da bir siyasətdir. Qaşqabaq sallırıq, bu bir siyasətdir. Ona görə qədim deyirdilər ki, siyasət iki cürədir. Bir modondir, yəni şəhrilərdir, bir də evdir, mənzil. Siyasət modon, siyasət mənzil. Yaxçı, indi bu hamandır. İnsan çünki siyasətsiz bir iş görə bilməz. Hər kəs ki deyir, mən siyasi deyiləm, o özü siyasidir, amma qorxur. Ona qorxaq deyin. Deməyin o siyasidir, o qorxaqdır. Çünki insan, baxın dostlar, mən siyasətdən bir tərif verirəm. Hər o şey ki, dövlət onun üstündə bir deyir, bu iş olsun ya olmasın. Ona büdcə verir ya vermir. O siyasidir. Siyasi kəlan siyasidir, ha. Yoxsa dedim siyasi, elə öz aramızda mən ələn burada bu kitabı oxuram, bu bir siyasi rəftardır. Bu iki, 4 nəfər burada oturur, buna qulaq asır, bu özü siyasi bir rəftardır. Yəni o 3 dənə adam davranışları budur ki, deyir, abi biz kitabı qulaq asırıq, bu İnsaf Əli nə deyir? Ya bu kitab nə deyir? Bu siyasi bir davranışdır. Bunun üçün dostlar, biz gərək ki, onlara deyək qorxaq, deməyək siyasət deyirlər. Bir dənə uzaq kətdə çoban, o zaman ki deyir ki, ya bir ağac əkən, ya bir zəmi əkən, zəlzələ gəlib də orada biri danışır ki, mənim dövlət nə hardadır? Siyasi bir adamdır. Bir dənə çoban dağda deyir ki, məsələn, mən bu qoyunları gətirirəm, burada otarıram. Niyə az alıram? Niyə məsələn mən dağ deyirəm? Niyə filan kəs şəhərdədir, mən deyiləm? Niyə filan kəsin gəliri çoxdur, mənim gəlirim? Bunlar siyasidir. Yəni, insanın davranışı
toplumda ya evdə. Siyasidir. Bir dənə insan deyir ki, mən istəyirəm gedim dağda, meşədə tək yaşayam. Niyə? Siyasi nədənləri var. Bəzi adam deyir ki, məsələn, hava şeydir, hava kirlidir. Mən gedirəm meşədə yaşayam, dağda yaşayam, kətdə yaşayam. Şəhərdə hava kirlidir. Elə bu üçün də şəhərdə hava kirli olduğu üçün mən gedirəm şəhərdə, kətdə yaşayam. Ya bu üçün deyir, məsələn, mən yediqlarımız burada dava vururlar. Mən istəyirəm, gedirəm özüm, öz meyvəmi, özüm, öz ətimi kətdə özüm becərdəm, ondan sonra onu yiyəm. Elə bu siyasidir. Yəni, insan bir siyasi varlıqdır. Tamam. Dedi bəs ki, bu kolonialistin tamam çabası bundan ibarətdir ki, bir toplum ki, müstəmirədir, onlarda hərəkətsizliyi qorusun. Onlarda bir hərəkət olmasın. Hərəkət nələrdən ibarətdir, dostlar? Biz bir-birimizdən danışırıq. Azərbaycançılıq, Azərbaycan, mən türkəm ya yox, bunu danışırıq. Mən Azəriyəm ya yox, bunu danışırıq. Mən İranlıyam ya yox, bunu danışırıq. Biz türküq, türklərlə ilgimiz nədir? Türkiyə türkləri ilə ilgimiz nədir? Azərbaycanla o tay bu tayın rabitəsini danışırıq. Araz nədir? Bu oxumağı oxuruq. Bunlar siyasi rəftardır. Bunlar bizim aramızda olanda, bunlar istəmirlər bunlar olsun. Kolonialistin işi budur ki, qoymasın bu danışıqlar olsun. Tamam. Və ırqçılıq bu amaca üçün ən kəskin silahdır. Bu amacı ki, bu millət, məsələn, türklər dedim, İranda faşların qarşısında və İrançılığın qarşısında ayağa qalxmasınlar, danışmasınlar, heç bir hərəkət eləməsinlər, yəni bir-birləri ilə fikri məsələdə alver eləməsinlər, deyir, bunun üçün ırqçılıq nəcatpərəstlik. Fars nəcatpərəstliyi, İrançılığı yaratmaq ki, bir İran qavramı düzəldələr, yəni ki, bir nəcat var İran adında. İran bir siyasi qavramdır. Coğrafiyayı qavram deyil, dostlar. Çünki 100 il bundan qabaq İran adında bir torpaq yoxdur. 1000 il bundan qabaq da yoxdur. Darius Şəxaməni dövrəsi əgər onlar olsalar belə, o zaman da İran yoxdur. Çünki heç yerdə yazılmıyor ki, bura İrandır. Sonralar bir dənə İran şəhər adında Bəluçistanda bir şəhər düzəldiblər. Necə bir Sistan adında, çünki şeydə gəlibdir, bunu Bəluçlar çox gözəl deyirlər. Deyirlər ki, Firdosinin kitabında bir dənə Sistan adı gəlibdir. Məhəmməd Rza Şah, bir dənə Bəluçistanda bir dənə kəndin adını çevirdi, qoydu. Sistan, şiələri də daşıdılar. Ora, indi həman şiələri İran rejimi daşıyırlar Türkiyə məsəhriyə. Həman şiələri, Bəluç şiələri daşıyırlar hara? Türkiyə məsəhriyə və Türkiyə məsəhriyə onların işğalına verirlər. İndi Bəluçlar Hindistanlıdırlar ya yox, Bəluçlar bunu bizdən yaxşı bilirlər. Əlbəttə, Bəluçlar özləri bir millətdirlər, bunu deyək. Amma Bəluçlar dilləri, danışıqları, giyinişləri çox hindilərə yaxındır. Necə ki, Pakistanlılar otururlar. Çünki bunlar ömür boyu o Hind imperatorluğunun altında olublar, ona bənzəyiblər, onu alıblar. Necə ki, biz farslığın bir çoxunu almışıq. Deyir, ırqçılıq bu amac üçün ən kəskin silahdır. Pəs, bu üçün bir milləti qoymayalar hərəkət eləsin, budur ki, onların içində yana siz İranlısınız, siz Azərisiz, siz ərəb zəbansınız, yəni ərəb dillisiniz, ərəb deyilsə sizin diliniz deyişibdir. Siz Azərisiz, çünki sizi sonra türk eləyiblər, siz türk deyildiniz. Deyək ki, mənim məsələm 100 il babam bundan qabaq 100 baba. Hər 100 ildə 4 ta 5 nəsli doğur, dostlar. 4 ta 5 nəsli doğur. 100 ildə 5 nəsl, 500 ildə elər 50 nəsl. 1000 ildə elər 100 nəsl. Tamam. Əgər mənim 100 nəsl bundan qabaq, yəni 1000 il bundan qabaq, babam deyək ki, farsımış ki, o zaman fars dili yoxdur. Baxın dostlar, mən fars dili haqqında bir nəzəriyyə yetişmişəm, dostlardan da bir şeylər buna aldım, qatışdırdım, bir formul çıxartdım. Necə ki, biz Hindistanda, biz türklər, fərq eləməz, bu Osmanlı olsun, Qacar olsun, Səfəvi olsun, yox, bu fərq eləməz, biz türkük.
İçimizdə savaş çıxıb, tamam. Birliklərimiz bir-birimizlə savaşmışıq. İştibah eləmişik, amma eləmişik bu iştibah. Dədələrimiz bu iştibahı elibdilər. Hər nədən dolayı. İndi birliklərimiz bizim getmişik, Hindistanı almışıq, orada bir hökumət düzəltmişik, adını qoyublar Babiri ilə mənə, hər nə mənə. Hər nə ki adını qoyublar. İndi onlar orada qalıblar. Bir dil düzəldiblər, bunun adını deyirlər ordu. Hindistanda, Pakistanda, Sri Lankada yaygın bir dildir. Yaygın bir dildir. Pakistanın ikinci dilidir. Hindilərin hamısı təqribən bu dili başarırlar. Təqribən hamısı, demirəm ki, %100'ü, çünki Hindistanda dillərin sayı çoxdur. Amma bu dili başarırlar. Bunu biz türklər yaratmışıq. Eynən dəqiqən ona ta ki, onlar qəbul edirlər. Yəni Pakistanlılar deyirlər ki, bu dili biz yaratmamışıq. Bunu türklər yaradıblar. Ordu dilidir, yəni ərteş dilidir. İranda ərteş deyirlər də, əskərlik falan, bu ordu, ərteş deyirlər. Ərz edeyim ki, eyni ona ta Fars dilində biz yaratmışıq. Bunun üçün taza bir dildir. Bunun üçündür ki, bu dilin 60% ərəbcədir, bir neçə faizi türkcədir, bir neçə faizi latin dillərdəndir. Bunun üçündür ki, bu dilin sadəcə şeir dilidir. Bunda məntiq, fəlsəfə, din, irfan, hüquq, əxlaq, şəriyyat, məsələn, fikr, yəni, fikr, ərz edeyim xidmətinizə, tibb, riyaziyyat, nücum, şimi, fizik, həndəsə, cəbr, bir əlavə zərb, bunlar o dildə yoxdur. Çünki o dil fəqət danışıq dilidir. Yəni, öz iki dana insan ki bir-birinə yetişir, sözləri qatır bir-birinə bir cümlə düzəldir. Bu fars dili məsnui dildir, taza düzəlibdir. Və çün İran tarixdə adı olmayıbdır. Heç dövlət də özünün adını deməyib, mən İranam. Kuruşdan, əgər Kuruş olsa hətta belə. O da deməyib, mən İran padişahıyam. Bunlar da deməyiblər, heç birisi. Yəni, sənədlər yoxdur buna. Hətta Perşiya sözü də taza bir sözdür, dostlar. Bu da taza kitablara getiblər, Avropalılar getiblər. Bu bizim kitablarımızda yoxdur. Baxın, bu məntəqənin insanı gərək deyə ki, mən tarix yazıblar da. Məsələn, filan tarixdə bu belə bir tarix yazıblar. Gərək o deyə ki, bizdə bir Perşiya var idi, ya bizdə bir Fars milləti var idi, ya Fars dövləti var idi, İran var idi, İran dövləti var idi. Məsələn, calib budur. Deyək ki, Kuruş var idi, Dariuş var idi. Tamam, var, tamam. Təxti Cəmşid də var idi. Onlar dedikləri. İndi görək ki, Şirazın yaxınlığında Təxti Cəmşid var. Məsələn, bir dana orada çay var. Hafiz gedir o çayın dibində ona şeir deyir. Məsələn, Sədi gedir oranı görür. Nədən bunun yaxınlığında 30, 40, 50, 100 kilometrində olan şəhər Təxti Cəmşiddən heç bir deməyib ki, bizim əcdadımız məsələn belə bir şey düzəldiblər burada. Bəllidir ki, bunlar yalandır, bunlar taza düzəliblər. Bunlara indi əksində dostlar bunları tapırlar, qoyurlar, sağ olsunlar, böyük işlər görürlər. İstədim nə deyəm? Irqıçılıq gətirər, sizə bir şeylər verər. Deyək ki, İran, İrancılıq, buna tarix düzəldər, bunun İrancılığı, İranı gələr fəqət bundan danışar. Perşiya desəkdə daha rahat idi ırqıçılıq. Əlbəttə, mən bir yerdə oxurdum, yəni bu İran haqqında bir təhqiqat edirdim ki, İrana daha vaxt gəlibdir. Gördüm ki, əvvəl Ərağın adı ki, Neynəva imiş, Neynəva, oradan değişilir Irak'a. 4 il sonra ya 5 il sonra İran'ın adını değiştirirlər İran'a. Yəni indiki İrancı var ha, onun qabaqdan adı Məmalik Məhrusi Qacardır. Ondan da qabaq məsələn Məmalik Səfəviyyədir. Məsələ deyirəm. Əfşariyyədir, Zəndiyyədir, Səfəviyyədir, getdi Dalıya və gedir məsələn Səlcuqdur. Və gedir Dalıya. Yəni Dalıya getdikcə bizim hakimiyyətlərin adına gedər məmləkətlər, torpaqlar. İndi görürük ki, burada belə bir məsələ ortaya çıxır. Bunlar bir Əraq adını değişəndən sonra bunlar da deyirlər biz İranın adını değişdirək. Hətta Osmaninin də adı değişir Türkiyə. Ondan sonradır ki, İranın adını değişdirirlər. Qacardan deyirlər adını qoyaq İran. Sonra da ona tarix yazırlar, ona şahnamə yazırlar, Tehranın bugünkü dili ilə yazırlar.
1000 il bundan qabaqki farsı əgər var idi, fərqli idi. Necə ki 1000 il bundan qabaqki türkü fərqlidir. Necə ki 1000 il bundan qabaq ərəb fərqlidir. Məsələn, Quranı ərəblər, mən bir dənə ərəb dostum var, xəbərnigardır bu Torontoda, ingiliscə danışarıq. Mən bir dəfə bir dənə təhqiq edirdim Quranda. Hər halda müsəlman geçiciyimiz vardır. Yəni biz müsəlmanıq da, bunu inkar eləməyək ki. Ateistlığımız da yalandır. Yəni mən nə qədər baxıram, görürəm ki, əlhəmdülillah, bismillah, nə bilim, filan. Quran əslən zehnimizdən çıxmır bizim. Biz bu cür tərbiyyət olmuşuq da. Yəni bu bizim sillollarımız müsəlmandır. Hətta bizim materialistlərimiz müsəlmandırlar. Ləcbazlıqla biz müsəlmançılığı inkar eləməyə çalışırıq. Yox, ləcbazlığa ehtiyac yoxdur. Mən müsəlmanam, Quranda mənim kitabımdır. Namaz qılmıram, oruç tutmuram, bəlkə biri əraq içir, bəlkə biri qumar oynur. İslamda da bu günahların hamısı belə, əlbəttə Quranda da bunların çoxu günah hesab olmur. Günah da hesab olsa şəxsi günahdır. Mücazatı yoxdur dünyada. Məsələn, Quranda deməyib ki, hər kəs qumar oynasa onu tutun, öldürün, ya vurun. Deyib ki, ismun kəbir, məsələn, böyük günahdır. Məsələn, əraqda deməyib ki, əraq içənləri öldürün, ya vurun, ya deyibdir ki, bu şeydir, əl-xəmr vəl-meytər filandılar, amma bunların bir iqtisadi xeyri var. Yəni, deyib ki, bunun iqtisadi xeyri var. Deməyib ki, bunu yığışdırın camiəzdən. Yəni, məsələn, Həzrət Məhəmməd gəlibdir, botları yığışdırıbdır, amma ərağı yığışdırmayıb. Gəlib deməyib ki, hər kəs əraq düzətsə mən öldürürəm. Yox, deyib ki, ismun kəbir bir böyük günahdır. Əlbəttə, indi ayəni bilmirəm, düz oxuram, yox, amma yadımda qalan bölümünü oxuram, yəni əslində. Hər halda. Pəs bunların əsli silahları nədir? Irqıçılıq yaratmaqdır. Keçən yüzüldə Avropa əsl tarix yazıb bizlərə. Və biz bu tarixlə gedirik. Ən böyük silahları budur ki, insanlar hərəkətsiz qalsınlar, ırqıçılığa şey eləsin, əl qoysun. Böyləcə, ırqıçılıq gələndən sonra değişim olanaqsız halə gəlir. Əgər ırqıçılıq gətirsələr, insanların içində siz Fransəlisiz, siz İngilislisiz, məsələn, Kanadalıları deyirlər, siz İngilislisiz, İngilissiniz. Avustraliya ha belə, nə bilim, Əlcəzairilər və Tuneslilər özlərini Fransəvi bilirlər. Bir çoxu Fransa dili ilə danışırlar. Deyir ki, əgər belə olsa, yəni ırqıçılıq gəlsə oldu, nəcatpərəstlik gəlsə olsa, bunlar o mərəzçılığı tutsalar, değişim olanaqsız olur, halə gəlir. Değişim, təğyir, ərəbcə sözdür. Farsça fikirdə gərquni işlədərlər. Ərəbcə təğyirin müadili türkçəsi, türkçə müadili qarşısı olanaqsız, təğyirnapəzir farsça deyirlər. Halə gəlir. Bəs deyiş olmaz. İnsanların beyni değişməsə imkansızdır. Və hər tür isyan saçmalıq olur. Hər cürə isyan, usyan deyirlər farsça. Hər cürə isyan saçmalıq, əhməqanə rəftar olar, davranış olar. Əhməqanə yəni gələ eşcəhlikdir, sən niyə değişdirirsən? Ola, niyə çıxırsan? Eşcəhlik eləmə, getmə xiyabana. Tutacaqlar da, nəyə gedirsən? Eşcək. Ha? Bu nədir? O əhməqanə dostlar, eşcək mənasındadır. Həm şeydən eşcək anlamına gəlir. Təhmiq eləməkdir. Hər halda, deyir ki, insanları bu cür deyərlər ki, bu saçmalıqdır. Biz niyə Azərbaycan, niyə deyək Azərbaycanlıq, niyə deməyək Azəriyuq? Niyə deməyək İranlıyıq, deyək ki, Azərbaycanlıyıq? Niyə deməyək Türküq, niyə deyək Türküq, niyə deməyək biz İranlıyıq? Biz Türkiyə ilə onlar bir ayrı dövlətlər olan dövlətlər, mərzilər 100 ilin əsəridir. Birinci Dünya Savaşından mərzilər başlanıb çıxmağa, geçən 100 ildə 150 məmləkət çıxıbdı ortaya. Yəni, məmləkətlər, məsələn, fərz buyurun ki, 100 il bundan qabaq 50 məmləkət var idi. Birinci Dünya Savaşı 104 il bundan qabaq qutarıbdı. 104 il bundan qabaq. 104 il bundan qabaq 50 məmləkət ya 55 məmləkət var. İndi 200 məmləkət var. Yəni ki, dünya mərzilər dəyişibdir. Yəni, taza məmləkətlər çıxıbdır.
sonra biz özümüz görmüşük. Rusiya dağıldı. İttihadı Cəmaahiri Şurəvi dağıldı. İçindən Azərbaycan falan çıxdılar ortaya. Müstəqil dövlət olaraq. Əlbəttə onların yaxçılığı Rusiyada cəmahir var idi qabaqcan. Cəmahir yəni cümhurilər. Elə indi ki Rusiya deyirik, Rusiya özü bir 10 neçə cümhuridən ibarətdir. İndi hələf elən Rusiya özü neçə cümhurdən ibarətdir. Və hər tür isyan saçmalıq olur. Əgər sizi nəcatpərəstliyə eləyə bilsələr, gətirələr və sonra müttəhəm eləyələr. Azərbaycanlar deyirlər, biz türkük nəcatpərəstdirlər. Pandılar. Nə olar? Değişim olmaz. Siz beyniniz qıfıllandı. Qıfıllandı. İstəmirsiniz sizə möhür vuralar deyələr pan. İstəmirsiniz sizə deyələr türk. Mən hətta bir də insan tanıram. İrandan neçə ildə gəliblər Türkiyəyə. Hələ feylən ona deyəndə ki, pan türk qorxur. Ulan mən türkəm gərək pan olam da. Aynı özdən gələn bir parçası olaraq ortaya çıxar. Düz istəyirəm, mən bir yerdən şey oldum. O halda ırqçılıq önemsiz bir ayrıntı değil. Nəcatpərəstlik önemsiz, əhəmmiyyətsiz, ərəbcə əhəmmiyyət. Farsça fikrin bir miqdar gərək deyilsin. Deyir ki, o halda ırqçılıq, nəcatpərəstlik önemsiz bir ayrıntı, rizikari değil. Nədir bəs? Sümürgəciliyin aynı özdən gələn bir parçası olaraq ortaya çıxar. Bəlkə sümürgəçiliyin, istemargərliyin, sümürgəçiliyin aynı özdən vicə, xüsusi gələn bir parçası olaraq, onun bir parçası olaraq ortaya çıxar. Onun özəl bir parçası olaraq, istemarın özəl parçasıdır ırqçılıq. Sümürgə sisteminin ən yüksək ifadəsi və kolonyalistin ən önəmli özəlliklərindən biridir. Deyir ki, ırqçılıq sümürgə sisteminin ən yüksək başda olan ifadəsidir, görüntüsüdür, davranışıdır, rəftarıdır və kolonyalistin, sümürgəçi insanının, farsların məsələn, ən önəmli özəlliyi, vicəciliğidir, özəlliyidir bu. Biridir, yəni özəlliyinin biridir. Neçə özəlliyi var, neçə xüsusiyyəti var Farsın, İrançılığın biri də budur. Mən zahirən bunu burada tuturam, fikrim dürbün görsətməyəcək bu birisini bu əldə tutaq, biraz şey olsun. Tamam. Sümürgəciliyə sümürgələşdirilən arasında sümürgəci ilə sümürgələşdirən arasında təməl ayrımcılıq bir sinagoğanın sümürgə yaşamı kurulmakla kalmaz. Bu yaşamın değişmezliğinin temelini də atır. Sümürgəcilik ilə sümürgələşdirənin arasında təməl ayrıcalıq, əsli ixtilaf, fərq. Ayrıcalıq bu olur, ixtilaf, fərq, şəriksə ərəbcədir, onun türkçəsi. Farsçası yoxdur fikircə, ixtilafın. Ayrıcalığın fikirləm ki, farsçası yoxdur. Fərq ərəbcədir hər halda da. Yəni, ona görə o deyil. Ayrıcalıq bir sinagoğanın. Dostlar, mən bu kəlməni əslən bilmirəm. İcazəsindən bunu mən türk sözlüyünə baxaq şuraq ki, bu çünki 3 kəlmə yazıbdır. Sinagoğanın. Bu, əlbəttə aşağıda yazıb ki, vazgeçilməz ön kuşul ya da kuşullar. Özü məna yazıbdır. Sinagoğan latincə bir sözdür, hətmən Yahudi dilindən də gəlmiş bənzir, yəni səsi o cür bənzir ki, elə bir bu Yahudilərin dilindən gəlibdir, bəlkə də ayrı bir dildən gəlibdir, mən bilmirəm, ayrı bir dildən gəlibdir. Deyir ki, vazgeçilməz on koşullu ya da koşul. Vazgeçilməz bir şərt. Vazgeçilməz bir şərt. Deyir ki, bu sümürgə ilə sümürgələşdirənin arasında, Farsla türklərin arasında təməl ayrıcalıqdır. Eyni halda vazgeçilməz bir şərtidir. Sümürgə yaşamı kurulmaq kalmaz.
Deyir ki, əgər olmasa sümürcə yaşamı korumaq qalmaz. İmkansızdır ki, sümürcə yaşamını qoruyasınız. İsfaçların yaşamını qoruyasınız. Bu yaşamın değişməzliyinin təməlini də atar. Deyir ki, sümürcə yaşamının, farsların yaşamının təməlini də değişməzlik. Değişməzlik diyorsa, yəni qeyri-qabili təğyir budən farsca. Qeyri-qabili təğyir hər üçü fars, ərəbcədir, budən farscadır. Deyir ki, değişilməzliyinin təməlləri də atır. Bu, onun değişmək imkanının payalarıdır. Nəcatpərəstlik. Qoymaz değişsin. Sümürcədə ırkıçılığın Bunu dostlar fikir edin, iki tane kəlməni yapışdırıblar bir-birinə. Bir istatu, bir də olanaq. Onun üçün bu biraz mənə oxuması bəlkə çətin gələcəkdir. Olana üstü yaygınlığı buradan kaynaklanır. Deyir ki, sümürcədə ırqıçılığın olana üstü, yəni olanaq, yəni vaqiiyyət, o ki vardı, üstü ondan üstlük, yəni yaxşı, qeyri-qabili intizar, farsca. Qeyri-qabili intizar hər üçü ərəbcədir. Farsca bunun müadili yoxdur. Olanaq üstü yaygınlığı buradan kaynaklanır. Deyir, buradan çıxır. Niyə o çox bu qədər yaygındır onların arasında, intizardan yuxarı, qeyri-qabili intizar bir vəziyyətdə yaygındır onlardan. Deyir, buradan çıxır ki, nəcatpərəstlik orada vardır. Həm kolonialistin, həm də hər sümürcə yerləşimcisinin intellektual o birisi səhviyyə getiririk. Mən icazədən o birisi səhvəni götürüm, görüm ki, ya da edimsel hər hərəkətində ırqıçı bir ton mövcuddur. Deyir ki, həm kolonialistin, həm yəni sümürcəçinin, farsların, həm də hər sümürcə yerləşimlərin, hər kəsi köçüb Azərbaycana, türklərin içinə. Məsələn, dedik ki, bəluçları, üzr istəyirəm, Şiə bəluçları göndərir İran hara? Şeylərin içinə. Türkəmən səhraya, türkəmənlərin içinə. Türkəmənlərin əsli yerlərini aldırır onların əliyinə. Yaxşı, və onları şiələtməyə çalışır. Yəni, türkəmənlər ki, sünnüdülər, onları şiələtməyə çalışır. Deyir ki, yerləşənlər onlardan ibarətdir. Yəni, o adamlar ki, dövlət göndərir bir yerə. Zor olan. Məsələn, biz Azərbaycanlılar, dostlar, hava o qədər istidir ki, 28 dərəcədir. Bununla belə ki, kolejzatda yanır, məndən tər beləsi axır, görürsünüz. Yəni, biraz da bu, əlbəttə, mərətçiliğin şeyidir. Hər halda. Həm də yerləşimcilərin, sümürcə yerləşimcinin intellektual dedik ki, fikri, düşüncə səthində savadlısı, intellektual çox savada deyilir əslində, ta şeyə desinlər. Mən bunun üstündə bir təhqiq edirdim ki, intellektual nədir, elit nədir filan bəhman. Dostlar, intellektual universitetdə dərs oxuyanlara intellektual deyirlər. Niyə ki, bunlar qərardır ki, fərqli düşünsünlər. Dövlətdən, sistemdən, toplumda olan fikirlərdən fərqli düşünsünlər, fərqli davransınlar. Bunlara intellektual o zaman deyərlər ki, fərqli düşünər və fərqli davranır. Mənim yox, belə hər yerimdən, səsində daldan da belə, arxamdan da sel kimi axır. Mən sürətlə bu 4-5 sətri oxuyayım, ayrılaşaq. Deyir ki, intellektual olardı. Ya da edimsel. Mən bu edimsəlin də mənasını bilmirəm. Bunu icazəsilə baxım, görüm ki, edimsel nə deməkdir. Əlbəttə, dostlar, bunu deyim. Mən bunu dəfələrcə demişəm. Mənim türkçəm çox zəifdir, latin türkçəm. Xüsusən latin əlifba ilə yazılanda dahi bir iftizah vəziyyətə çıxıram. Türkçə sözlük
Tamam, Türkçe sözlük yazırıq. Burada bu dediyişinə mənə edimsel. Edimsel. Görək Google əleyhissalam buna nə dedi? Cəlibdir ki, aha, mən bunun dilini dəyişdirməmişəm. Görək bunun dilini də dəyişdirəm. Buradan gətirək. Azərbaycanca nə olur? Hərəkət. Azərbaycancaya çevirəndə olur hərəkət. Edimsel etmaqdan gəlir. Etmaq da bir işi görməkdə. Deyir ki, mən bu işi elirəm, eləmirəm. Bu etmaq, etməmək oradan gəlir. Edimsel, yəni fikri ya rəftar. Fikri, ərəbcədir, rəftar, farscadır fikirlirəm. Davranış. Düşüncə və davranış səthində hər hərəkətində belə indi burada davranışı dubara gətir. Bu edimsel biraz fərqli rəftar olacaqdır, davranış olacaqdır. Irqıçı ton mövcuddur. Deyir, bunun həm düşüncəsində, həm davranışında bunun ırqıçılıq tonu, ton yəni sözünə diqqət eləsə bu adam ırqıçıdır. Deyir, o mövcuddur. Yalnızca sokaqdakı adam da deyil üstəlik. Deyir, üstəlik əlavə bəri. Əlavə ərəbcə sözdür. Üstəlik artıq yalnızca təhcə küçədəki insan deyil ki, nəcatpərəstidir. Sokaq küçə. Sokaqdakı adam da deyil üstəlik. Giraq kimdir? Rabattaki bir psikiyatr 20 yıllık məslək həyatından sonra Kuzey Afrika Nevruzlarının Kuzey Afrika ruhundan qaynaqlandığını söyləmə cürətində bulundu. Deyir ki, bir adam var Robert adında. Deyir, Robert Taki, yəni buna tay. Bir psikiyatr, yəni psikiyatr, yəni bir rəvanşünas. Farsçası rəvanşünasdır. Psikiyatr 20 il məslək iş, məslək həyatından sonra 20 il rəvanşünaslıqdan sonra Kuzey Afrikaya getibdir. Orada Nevruzlar ehtimalən bir Afrikada bir dəstə adamlar olsunlar. Ehtimalən. Nevruzlarının Kuzey Afrika ruhundan deyir ki, bu adam gedib orada deyib ki, bunların Kuzey Afrika ruhu var içlərində. Yəni, geri qalmış insandılar. Söyləməsi cürətində bulundu deyir. Bu cürəti elədi ki, dedi ki, bu insanlar Kuzey Afrika ruhu var. Yəni, illəti nədir? Kuzey olur şimalda. Şimali Afrika ruhu var burada. Çünki Şimali Afrika insanları dağlıya qalıblar. Ha, illəti nədir dostlar? İndi bunu da mən burada deyim. Çünki bunu deməsəm sümürgənin üstü açılmaz. Dostlar, insanlar bir zaman tarixdə belə gəliblər. Beləsi deyirlər bizə da. İndi biz bunu biraz baxaq öz gözümüzlə. Deyirlər ki, insanlar əvvəldə açmaq bilmirdilər nədir? Gedirlər, avlırdılar. Avlamaq şikar deyirlər farsça. Avlırdılar. Heyvanları pıs-pısladan, qurtdan, quşdan, serçədən, zorlaçasıydı bir maldan, filandan vururdular, yeyirdilər. O olmayanda yerdən ələf tapırdılar, yeyirdilər. Meyvə tapırdılar. 28 saniyəmiz qaldı. Və beləliklə, deyir ki, bir zaman gəldi, yerdə əkmağı başardılar. Bunlara örgəşdilər ki, nədir, əkəci yox. Bu əkəndə 17 saniyəmiz qalır. Hər halda mən bu fürsətdə eləyə bilməyəcəm bunu deyəm. Dostlar, elə neyim yap? Bu bəhsdə qaldı. Sabahları bu bəhsin davamını elərik. Gecəz xeyrə qalsın. Sağ qalın. Görüşmək üzrə.